Vətənlərim, Azərişıq ve Azərqaz 30 manat borcu olanı işığını qazını kəsirlər. Yüklüyürsən 30 manat, 50 manat qaza işığa. Qardaş, yarısı silinir, yarısı silinir. Yiyilir pul aparat tərəfindən, onun yarısı qədər, yarı puluna qədər sənə nəsə yüklənir. Türkiyəyə 5 qəpiyə, Gürcüstana 7 qəpiyə satan qazı satan hökumət Azərbaycan xalqını qazdan imtihana çəkir. Soyuqlarda qalan adam xəstə olacaq. Xalqın genini məhv edir. Xalqın sağlamlığını belə əlindən alır. Əziz vətənlərim, bilirsiniz, Almaniyada süpürgəçi müəllim 4000-5000 euro alan Almaniyada qazın kubu Azərbaycan pulundan 18 qəpikdir, 10 sentdir, 10 sent, 18 qəpikdən aşağıdır. Amma Azərbaycanda 20-25 qəpiyədir qazın kubu limitdən. Bizdən çıxa-çıxa qaz, biz Almaniyadan 30-40% artıq xalqımız qazı alır. Değerli mədənim, değerli soydaşlarım, maraqlı burası deyil. Maraqlı burasıdır ki, əziz əmmətim, Daşkəsəndə camaatın evinin qazını kəsirlər belə, beləcə gedirlər, qaz işçiləri kəsirlər. Amma hakimiyyət kanalları yayırlar ki, yalan xəbərlərlə guya Xan kəndində qaz sayğaclarının yoxlaması keçirilir. Guya Xan kəndində qaz sayğaclarının yoxlaması keçirilir. Halbuki hamı bilir, el aləm bilir ki, bura Daşkəsən rayonudur. El aləm bilir ki, görün nə qədər xalqı artıq ucuz aldatma təbliğatından xalqı aldadırlar.